Vazife üstündeki kız. İmanı bilen dünyanın en zor kıyınçılıklarını yengen davetçi kızının ibretli kıssası. Abdori Muhammed Yusuf. Amerikalı jurnalist ve radikal Hristiyan din tarqatqıcısı James Hoff 1945-li Amerika'da doğulgan. 1877-li Müslüman bolğandan kiyin ismini Amina Əslimi deb özgertken ve kiyince muşu isim bilen tunulgan. Amina Əslimi mektepteki derslerinin hemisi de alahide üstünlükni igelep, əlaçılıkını koldan vermeye kelgelik sebeplik, üniversitet okuş bulu erişken ve üniversiteki kirişinin aldı keyinde köp qıdım əlaçılık mukabatlığı sazabar bulgan bir kız bulup, onun kısısı kompüter işleyen bir hatalıqtın başlandı. Amina Əslimi kağızlarını 1957-li üniversitenin şehirlerinin strategisini planlaş fakültetine tapşırdı. Şu yıllar Amerika'da üniversitelerde tonca kıtım kompüter kürgüzülgen zamanlar bulup, Amina Əslimi kağızlarını tapşırıp koyup, Oklahoma'a işki haptilik ketip kalıdı. Ama o kaytışta keçikip kalanlıktan ders başlanıp buludu. Şundaktım o, özünün hemi pənlerde əlacı bulgalıq üçün dərslərik yetişib geçiştin xatırcam idi. Lekin kompüter onun ismini konsert pənlerini özgünüş fakultada tallab qoyuşda xatalaşqan idi. Amina Əslimi özü xicalatcan və xristiyan diniğe məhkəm bulğunun üstüge dində radikal bir qız bulgalıqdın bu fakultada oqub nəticə qazınalmaydalıqını his qılıdı. Bütün derslerde əlacı bulup gelgen bir kızının özü halımıgan bir fakültetke kirip, sınıp atlayalmasının kılışı onunla hakikaten eğir geletti. O sınıp köçelmese mundum burun erişken okuş buldumu ayrılıp kalıqalıqı turğalı gep idi. O yol işinin mesleğeti boyunca ustazının alığı berip, onundun konsertinin sahneye çıkmasının kıldığan işleri ve artistlerinin kimlerin layılaşkı okşuğan pənlerini okuşun soraydı. Ustazi onunla muvaffaq kelgenden keyin ertesi günü üniversiteye barğanda sınıfta körgenlerden nefret kutulup ruhi düşkünlük uçuraydı ve bu sınıfka qat'i kelmesi kararı kelip qaytıdı. Onun sınıfta körgenleri Arap okuyucular idi. O Araplardan bekmi nefretin etdi. Şu cemiyetteki kişiler Araplarını töyge bakıdığan qalaq adamlar deb qaraydı. O öyüge kayıtkandı ikin yol dışıga özünün paskına kapırla bilen bir sınıfta okuşunu halımaydalıqın edildi. Ama yol dışı onunla nesiyet kılıp, yakşı oyunuş gerekliğini, Allah'ın taktırıqlıgan işlerde çoğun birer hikmet barlıqın edildi. Şunun bilen Amina Əslimi iki güldük katlıq oyunuştuğun kiyin mektepki berişini ve sınıftaki bütün Araplarını Hristiyan kılıp dışını könlüyüp tutudu. Hem de bu işe resmi belin bağlaydı. Bunun bilen Amina mezkur mektepki okuş üçünlü emez, belki Araplarının hemisini Hristiyan dini kürgüzüşüne ibaret muhim vazif için barıdı. Amina Əslimi özünün din tarqıtış yoldaki minnetlerini bayan kılıp mundaqdaydı. Sınıptaki Araplar bilen her günü ve her saat münazır kılışı başladım. Onlarga İsa'nın bütün insanların günahlarını yüş üçün özünü kurban kılgan pidakar işkeligiye iman etmalarının kıyamet günü ot bilen köydürlüğünü küçümden berice çöndürdüm, şerhiledim. Ama onlar man karşı bekme ahlaklık idi. Onların birisi mi Hristiyan bulalmadı. Ahırda onlar okuatkan Kur'an'ını okup çıkıp onundun minin etkallarımını küçlendirdiğin ayetlerini toplap onları okup beriş ve onların haktında emeslikini muşu yol bilen çöndürüş kararı geldim. Talibimge asasen sınıftaşlarım bana Kur'an Kerim ve yeni bazı İslami kitaplarını verdi. Kur'an Kerim'ni tuluk bir yirmi yıl okup çıktım. Bu esnada 15 parça İslami kitap okudum. Kur'an'daki bazı ayetlerini minin Araplarını qayıl kılışım için paylıq deb qarab, onunla mülahizlerimle mi yazdım. Bu cerihanda mende xeyli köp özgürüş peyda boldu. Asta-asta yol işimini rahatsızlandırdığım bulup kaldım. Çünkü biz her haftanın cümə ve şembe günleri çirkağı barattık. Bu işimi toxtattım. Çoşku güçlümü yemeydiğim boldum. Harak sorularına barmaydığım boldum. Köp oylaydığım ve yalğız kılışını xalaydığım bulup kaldım. Yoldaşım bu halımı qarab meni birer erbilen yolsuz alaqısı bar oxşaydı dep yaman guman qıldığan bulup qaldı. Ahırı bulalmay, yoldaşımdan ballarım bilen ayrım öyge çıkıp duruşunu sordum. Yoldaşım bunun gümü muvaffaq geldi.
Şundaq qılıb ballarım bilan yalğız turışıq başladım. Amma xristiyan dindən vaz keçmədim. Bütün xiyalım şu ərəblərni qandaq qılıb xristiyan dininə hidayət qılış idi. Amina əslimi sözü davam qılıb yenə mundaq deydi. Bir günü birləri işkimni qaqvidi. Çıxsam ulanın kiyib alğan kiyimləri nəpirtimni tıxım qozğatdı. Uzun aq qona kiyib aptıqan xudi keçilik kiyimgil oxşab gedilgan. Beşiqi bir nəsləni yuyub alğan. Kiyim bilsəm, o ərəblərinin milli kiyim ikən. Qazibim qatıq öyləb getdi. Bular qandaqlarca keçilik kiyimlərini kiyib minin işkimni qaqıdı. Ular mini qandaq ayal dəb oylab qaldı. Ularının birinin ismi Şeyh Abdülaziz deyən kişi ikən. O, mağa intayın ədəb bilən söz qılıb, minin musulman buluşqa rıqbıtım barlıqını, əmma cakarlaşqa cürət qalalmayı vatqalıqımını eydvidi, dərhalı cavab verib, mən bir xristiyan, musulman bulmay mən, dedim. Andın əgər ulanın vaxtı bolsa, münazirlişini sordum və üyümgü başladım. Ularga bütün suallarımını taşıldım. Ləkin Şeyh Abdülaziz bəkmi səvirlik, tolumu əxlaqlıq kişi ikən. Sorğan bütün suallarım və otturu qoyğan məsələlərimdən heç birin səbsətə ya ki xurabat deməsdən sılıqlıq bilən münazirləşdi. Qopal suallarımğa sılıq və qanaatlik cavablarını bərdi. Onun etqallarına qayıl bolmğınım da, mağa, bu minin bilginim, siz başqı tərəbdən bu məsələni izinib görün, bizdən dinimiz təpəkkür qılışqa və əqil işildişki çağırdı, deyddi. Uzun vaqt ötməsdən mən içimdən gəlgən çağırıqa qulaq silişim kereklikini bildim. Şundaq qılıb, 1977-ci ili 22-ci may günü namaz əsərdən kiyin İslam dinə kirgəlligimini elan qıldım. Amina əslimi yeni mundaqdaydı. Xristiyan dindən İslam dinə özgürüş, ya ki, başqa bir dinə özgürüş şu zamanlarda onay iş əməs idi. Xristiyanlıqdın musulmanlıqa ötkənlərinin köpüncisi zor qiyinçiliklarına yol qatdı. Ata anısıdın, qeyrindaşlarıdın və dostlarıdın ayrılıp qaldıqalıqı təbii idi. İş ulardan ayrılıp qılış bilərlə tükəb qalmaydı. Onlar ata-anısının dinigə qaytışqı zorunadı. Bəziləri öylərdən qoğulab çıxırılsa, bəziləri iş oyundan qoğulunadı. Bəziləri xudiməndək ballardan ayrılıp qaladı. Amina əsliminin musulman bolalıq səbəbindən tatqalları insan taqıtın açdığan zor qiyinçliklə boldu. Onun tatqallarına çıdab səvir qılalaydıqallar intayın az buluş mümkün. O bütün dostlardan və yıqıllardan ayrılıp qaldı. Onun anısı bolsa, qızığı kəlgən bu psixi kisəliknin qısqı vaxt içində yoxulub gitişini arzu qıladdı. Amina əsliminin psixi kisəliklə bölümüdə işləydiğən hədisi onu davalaş üçün tirişətdi. Onun atısı oxumuşluq kişi bulub, köpdüyən kişilər onundan məsləhət və fikir iliş üçün kilib durduğan turuqluq o qızını öldürbütüb, bu numustun qutuluşqa bəl bağlıqan idi. O qızım musulman bulup axirətin azabı qalğandan görə mənim miltiqim bilan ölgini yeni kerak buludu deyib yürətdi. Şunda qılıb Amina əslimi ailəsiz və dostlarsız yalğız qaldı. İslami kiyingənlik cinayəti bilan iş orundumu qollandı. O mundaq deydi. Biz yoldaşım bilan ikimiz bir-birimizni qatdıq yaxşı görətdik. Mən musulman buluşdan aval Quranını tədqiq qilish bilan məşğul bolğan vaxtlarımda xarakterim başqaça bolub qalğan və yoldaşımğa, çirkavğa, tanslarğa və sorunlarğa berişdə həmrah bolalmağanım üçün o məni başqa biri bilan yolsuz əlaqədə bolğan buluş mümkin deyib guman qıladı. Mən səbəbini onun çəndirəlməydim. Mən musulman bolğanımdan kin bizim ajırışıb getişimiz onundan qaçqıl bolmaydığan bir zəruriyyət bolub qalğaydı. İki balamız bar idi. Mən ulanı cinimdimi bək yaxşı görəttim. Qanun boyunca ballar anıq buyurulub berilətdi. Amma minin musulmanlıqımını qıbıl qılıb, xristiyan dindin yüz örgəlliqim səbəblik qanun ballarımını mağa əməs yoldışımı buyurub bədi. Sotda hüküm elan qılınışın aval, mağa sotçı tərbinin 20 minutluq pırsat berildi. Mini bu 20 minut içi də iki işdən birin tallaşqa. Ya musulmanlıqda yenib ballarımı iyi buluşum, ya ki musulmanlıqımda çan turub ballarımdan vaz keçişim otursa da, qərar verişki buyurdu. Amma mən müsəlmanlığını tanladım. Həyatımdakı ən qiyin sınaqnı məhkəmədə ötküzən boldum. Ballarımı yoldaşım elib getdi. Bir günə emas, bir ayğa emas, bir yılğa emas, bəlkə məngüyə elib getdi. Ballarımsız həyatımı təsəvvür qıla almaydım. Amma imanın gücü bilan onunğumu bərləşdik bədim. Amina əsliminin ketibatqan yeni bir könülsüzlük var idi. O, onundaki bir kesellik sebeplik doktorlarının onunla mündinkin bala sahibi bulalmaydı alıqını eğitiş idi. Amina əslimi bununla mı səvər qıldı?
Әмма жүрек барлыр болған ішкі перзенттік еріш үшін тірішті. Американың Колорадо вилайтыда балларыны қайтырып еліш үшін сот ачқызды. Ол бұл қытымқы соттың балларыны қайтырып ұлалмыған болсымы, Колорадо вилайтының ерлік қануны діни сәбіплі түпәйлі балыны анысының айрышқы болмайды дейдіған қануның мақылынышыға сәбіп болды. Amina əslimi musulman bolğunikin kişilərinin diqqətini qozğaydığan və ətrafıdakı həmmə onun əxlaqını maqtaydığan bolub qaldı. O musulman bolğunikin kişilərə həyatının bütün sahələrində təsir göstərdiyi bolub başqaçı bir insan bolub qalğa idi. Keyinci onun bütün ailə əzaları, dostları və yaxınları onu şundaq ülgülük bir insanğa aylandırğan İslamnı maqtaydığan boldu. Çünki onun ail əzaları onun müsəlman bolğanlığına narazı olub bütün əlaqəsini və verib kilişini onunda üzgən bolsunmu, o heyt ayəmlərdə, bayramlarda ata-anasından başlayıb bütün tuqqanlara hədiyyələrini və təbrik kartlarını əvətib duradı. Əvətkən kartlara mənbəsini yazmasın, ayət və hədislərini yazıb əvətdi. Şundaq qılıb o bütün ail əzalarına öz təsirini göstərdi. Onun ailəsinin tuncu bulub müsəlman bolğan kişi onun 100 yaşdan aşqan momusu boldu. İkinci bulub musulman bolğan kişi onu öz vaxtında öldürübdimən deyib izləb yürgən dadısı idi. Amina əslimi musulman bolğan 2 ildən kin onun anası telefonda qızığa: "Qızım, mən sizni şundaq isil əxlaqqa erişdirgən İslam dinini hörmətləyəmən" degan idi. Anası bir qanç ildən kin urğan telefonda qızın qandaq qılğanda musulman bolğul bulduğanlığını sorab ügündü və şahadat kəlimisini aytıb musulman boldu. Bıraq onun musulman bolğanlığını atısıqa etmasıqını ötündü. Çünki o, bu dialektikinin bir qan çəpti ilgiri atısı bilən bolğanlığını bilməydi. Ər ayal bir öydə yaşab durub, bir-birinin musulman bolğanlığını bilməydi. Atan Stinkin öz vaxtıda onu Saranlar Doktorxanası davalmaqçı bolğan hədisi musulman buldu. 5 yaşda atısıq buyurub belirgən 21 yaşlıq çoğun oğlu 16 yıllık ayrılıştın kiyin anısıga bir gün telefon orup, özünün musulman buluşunu halaydıqalıqın eydidu. Balısı dinkin yol dışı musulman bulup gildidu və ayaldın keçirim soraydı. Amina əslimi birinci yol dışını ayrılıp qaytı turmuş çıqqan dinkin, doktorla balı sahibi bulalmaydıqalıqın eytiqan bolsumu Allah'ın iradisi bilen balı yüz gördü. Onu Allah'ın bərəkiti dəb hesablap, onun etini bərəkə qoydu. O günü dostlardan ayrılgan bolsumu, yeni dostları gün sayın iş berip, dostlar ara tegişmeydigan bolup qaldı. Öz vaqtida musulman bolğanlığı sebeplik iş orunu ayrılıp qalgan bolsa, Amir Amerikada musulman ayollar cemiyetinin reisisi boldu. Dünyanın her qaysı jaylarga berip, çoğun yığınlarda, qurultaylarda leksiya sözlep berişini tələb qıldıgan tekliflərinin ayıq üzülmeydigan boldu. Bəzi yığınlarga beriş üçün vaqt yetmeyenlikdən özür etiş məcbur idi mi qaldı. Bir qanç il burun rak kesli giriptar bulup qalgalı üçün doktorlar onun bir yıldan artıq yaşayalmaydı qalıqın etkan bulsumu, o Allah'ın inayeti bilen uzun yıl yaşadı. Bir zamanlarda onundan alaqısını pütülde üzgen ailesi və tuqqalları əmdə qayt edin birleşib, burun qudun mübək, mehri muhabbetlik alda bəxtlik turmuş keçirişki başıldı. Amerikalıq jurnalist və İslam dəvətçisi Amina Əslimi 2010-cı ili 5-ci mart günü dəvət mərkizdə leksiya sözləb bulub, üyüqə qayçıda avtomobil vəqəsi uçurab babat boğan. Allah mərhumənin yatqa yerini ali cənnətlərdən qılğay. Amin. Amina Əsliminin qıssıdın ilangan ibrətlər. Amina Əslimi özü talıqan həq dininin onun bəxtsizliki əməz, bəlkə onu iki aləmlik bəxt saadətkə ilib badıqalıqa çin işəndi. Allah Taala bolğan imanını və işəncisini bir gün mə boşaşdırmadı. İmanının bütün tusulğularını yığınğanlığa çin işəndi. Amina Əsliminin bu qıssı həqiqi imanının və Allah Taala bolğan həqiqi işəncinin bu dünyanın barlıq qiyinçiliklərini və tusqullarını çoxum yığıb çıxdığanlığının bir nəmunəsidir. Amina Əsliminin bu qıssı çin iman və igilməz iradının canlıq bir ilgisi bulub məngü qalıdı. Biz tolğan günümüzdən beri musulman deyib atılıb kəlgənlikimiz və bu həqiqətə eriş yolda heç qandaq bədəl tölməyimiz üçün bu dinin qiymətini və qadrini bilməsikimiz mümkün. Şuna özümüz işəngən və yolu dumanğan həqiqət üçün bədəl töləş bizə eğir tuyulduğan bulub qalğan. Peyğəmbərimiz Həzrəti Muhammed Əleyhisselamın bu həqiqətini insaniyyətə yetkizüş yolda çəkkən cəbaları,
uçurgan azap oqibatları. Sahabilərinin bu amanətini dünyanın hər qaysı çaylarına yetkizişi yolu tatqan ərziyyətləri, müşəqqətləri və pidakarlıqları tarix kitablarında qalğan. Bu tarixlərini oxuyan vaxtımızda onun təsiri bizdə bir qançı minutdan kəllə yoxab gitdiğən və bizim hayat yolumuzda öz təsirini göstərməyidiğən bulub qalğan. Biz müsəlmanlar Rəbbimiz tərəfindən özümüzə inam qılınğan cəvhərinin qadrını bilmək, xuddi altın tavuqu bar qadaylarğa oxşab qaldıq. Biz izzətni və güc-quvvətni dinimizdən izləmək, başqa yerlərdən izlədik. Halbuki Allah Taala bizə izzət və əzizlik Allahqa, onun peyğəmbərinə və möminlərə mənsubdur deyə təlim bərgən. Çətəllərdəki Uyğurların beşiğə ağır küllər kəlgən rəs. Amma bunlar ne, anı vətəndəki qeyrindaşlarımızın beşiğə kəlgənləri istəyiş durğanda heç nərsə sanalmaydı. Çətəllərə ilim təhsil qılış üçün çıqqanlar özümüzün sorab görəylçü. Allah Taala bizə ilim təhsil qılış pürsünü beribdi. Onun dinkin bu ilimni amanat sübtədə musulman əvladlara yetkizüş pürsünü beribdi. Amma qançılık iş qıldıq? Bizim şəraitimiz sahabilərinin dövrdəkidək qiyin şəraitlərdə mi yaman mı? Biz Amina Əslimin tartqan cəpalardan birəsini tartıb baxdıq mı? Biz Allah yolda qançılık bədəl töliyə aldıq. Əslində biz nim üçün oxuduq? Oxuğanı çağlıq nim işlərini qılaldıq? Bu suallar çətəllərdə bilim təhsil qılğan və qılıvatqan barlıq uyğunun oylab görüşüge ərziydi.